Salam güzel şeytiv izleyicileri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Mən niyə görə Emin Noy bax, bugünkü verilişi Hüseyin TV'ye saldım? Çünki qardaşımız Elvin Sayev tutulandan ilk gündən bu günə kimi Elvin Sayev'e dəstək olan ən birinci kanallardan biri Hüseyin TV'dir. Deməli, mənim əlimə bu günləri bir səs yazısı düşdü. Hamı bilir ki, mən Ukraynadayım. Bir səs yazısı düşdü. Çox istərdim ki, bu səs yazısına qulaq asasız, bu sesinden sonra ben sıçımı devam edeyim. Koşulmuşsun o şeye, adın sen denen. Ha, sen, senin oyunu bu, ben bu yakınlarda senin üzere. Sen Maksud'u oyunu oynadın, hemen oyunu ben oynamaz deyse. Adavay Rasim, benim için çöl de bayır kimidi. Çöl de bayır kimidi. O Maksud'u ki necə səfirliyə 1 milyona satmak istiyordun. Səfirliyə 1 milyona satmak istiyordun. İndi yəqin ki, həmin oyunu mən oynayacağım. Rasim, yenə də deyirəm. Hansı oğlanın bu oyunda başı gedəcək, mənim itirən bir şeyim yoxdur. Mənim itirən bir şeyim yoxdur. Bugün... Deməli, əzləyicilər, bu nə səsiyasıdır? Deməli, bir vətəndaş, bu Rasim dediyi kimdir? Əslən Belasvardan Nadirov Rasim. Bəli, dediyinə görə mənim çıxmağıma küllüm qidarda pul qoyub. Sağ olsun, dediyinə görə ya. Amma sonradan aid olur ki, bu güya dediyinə görə mənim çıxmağıma 30 min mi, 20 min mi bir Azərbaycan burada polisi var, ona verib, güya məni çıxardı. Doğrudan gülməli gəlir. Azərbaycan hakimiyyəti hüquq mühafizə orqanları bilsə ki, onların axtardığı Maksud Mahmudov burada Rasim Nadirovlar 20-30 minə çıxardırsa, vallahi özlərini asarlar. Deməli, sonradan aid olur ki, bunların fikri başqadır. Məni çıxardıb Ukrayna səfirliyində Elmira Axındovanın orada Azərbaycanda olan hüquq mühafizə orqanlarının tulalarını 1 milyona satsınlar. Bax, bu sensiyası oydu. Və bugünkü gün bir vaxtlar bəlkə hamımız eşitmişdik ki, Elvin Sayev qardaşımızın səfirliyi vasitəsilə oğurlanıb sokara verilmək haqqında söz söhbət gedirdi. İnşallah Elvin Sayev sağ salama çıxacaq və özü aydınlığı gətirəcək ki, bu necə olub. Deməli, üzümü tuturam bəzi şərəfsiz Azərbaycanlılara. Halbuki Azərbaycanda sözünü deyib, vətəndən qaçıb, başqa yerə sığınacaq tapmağa gəlib və buradan sözünü hakimiyyətlə vuruşur və hakimiyyətə yaltaq olan belə şəxslər. Siz məni sata bilirsiniz, Elvin Sayevi satdınız, məni də sata bilərsiniz, məni kimi olanların onunu sata bilərsiniz. Siz gecə gedib arvadınızın yanına yatanda özü kişimi sayırsınız. Mən indi həmin Rasim Nadirovun, halbuki mənə dediyinə görə 20-30 min bir burada polis işçisi var, ona verib görə məni qutarıb Azərbaycanı. İndi mən onun ikinci səsiyasını qoyacağım ki, əsl onun simasını bilək. O kimdir belə? Hamısını göndərdim GTX-yə. Mən Azərbaycanın dövlətiylə işləyən adamım. Hamısını göndərdim GTX-yə. Sənin də dönürü getdi GTX-yə. İndi göndərirəm. Sən də su. Hər şey getdi. Görən üzümü tuturam bu, həmin o Rasim Nadirovam. Hər yanda deyirsən ki, Maksudu mən qutarmışam. Əcəb qayrı doğrudan da belədirsə, əcəb eləmsən. Yaxşı, məni Azərbaycanın Ukraynadakı səfirinə satmaq nə? Və bu gizli səs yazıbı mənə atıblar. Sənindir bu, Rasim Nadirov ki, bütün sənətləri göndərmişəm GTX-ya, tezliklə gedəcək. Kişiliyimiz olsun, kişi kimi yaşayın. Orada burada da deyirsən ki, əgər Maksud getməsə, bir yol qalıb, Maksudu 5 günə, 10 günə vurdurtduracam. Sən məni vurdurtdura bilərsən, Elvini Azərbaycana göndərtdirdiniz, göndərtdirə bilərsiniz. Amma kişiliyinizin qabağında güzgüyə belə baxırsınız, özü kişi görə bilmərsiniz. Və qulağında sırğa elə, əgər mənim başımdan bir tük əski olsa, mən buradan açıq, bu boyda xalqa deyirəm, Rasim Nadirovdan görün. Əzləyicilər, məndə çox səs yazıları var. Çox. Tezliyəm, hamısını bir-bir açıb verəcəm ki, biləcəksiniz ki, bizim
şərəfsiz, belə Azərbaycanlı demək olmaz, belə xain, xain övladlarımızın sayəsində Elvin İsayev kimi qardaşlarımız Azərbaycanın həbsxanalarında, Azərbaycanın zindanlarında Azərbaycan hakimiyyətinin işgəncələrindən məruz qalandılar. İndi Rasim, otur fikirləş, ağıllı ol. Adam satmaqla, adam pul tutdurmaqla, o pulla ballarımı xoşbəxt edə bilməsin. Sağ olun, izləyicilər.